Hoşça kalın. Çok sağ olun, çok sağ olun. Minnettarım biz size ve Salih'e daha bir istəyirəm xüsusi olarak söyleyeyim ki, Salih, sen bilmirsən bu dəqiqələrdə bütün yaxınlaşıb da gəliblər studiyaya səni görmək üçün, sənin görüntünü izləmək üçün. Və xüsusi bir məqamı da istəyirəm vurğulayım, səni ailəndən, anandan, hamıdan çox salamlar var. Elə sənin ananın timsalında təbrik eləyib bütün analarımızı, tək ki var olsun bizim valideynlər, Allah can sağlığı versin və səni hamımız burada gözləyirik. Mən istəyərdim bir daha dünya Azərbaycanlılarına, bütün dünyada yaşayan həm yerlilərimizə, qucaq dolu salamlarımızı, təbriklərimizi ifadə eləyək və bugün kimlər ki bizlə telekörpüyə çıxdılar, istər Belçikadakı səfirliyimiz olsun, həm yerlilər olsun, Almanya'daki səfirliyimiz, Naibə xanım, daha sonra Ukrayna'da yaşayan Azərbaycanlılarımız, Türkiye'de fəaliyyətdə olan istər həmkarım olsun, istər həm yerlilərimiz olsun, fərq etməz. Bütün Türk dünyasını salamlayaq və bir daha qoy qarşıdan gələn il düşərli olsun bizə inşallah. Ən humanist arzularımız Allahın köməyi ilə Çin olsun və hər zaman ən xoş günlərimizi bax belə dostlarımızla, ailəmizlə bərabər qeyd eləyək. Bir gözəlliyi fayla bir daha bayramınız mübarək olsun. Məncə, dahi Müslüm Maqamayevın Ey Əziz Anam Azərbaycanı Möhtəşəm, möhtəşəm Tünzalə xanım. Bundan gözəl nə ola bilər ki? Qoy, hamısının adından səslənsin Azərbaycan kəlməsi və sevə-sevə hər zaman qürurla, fərəhlə biz Azərbaycanlıyıq və Azərbaycanlı olduğumuzdan fəxr edirik deyə söyləyə bilək. Bayramlarda, xoş günlərdə görüşməyə ümidilə. Təbrik edirəm bir də hamınızı. Salamat qalın. Shit!